Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, ən yeni xəbərləri ilk siz görəsiniz. Rusiyanın həlledici tövbəsi ilə Dağlıq Qarabağda münaqişə dayandırılıb. Bu barədə Rusiya Prezidenti Vladimir Putin Beynəlxalq Təhlükəsizlik üzrə 9-cu Moskva konferansı iştirakçılarını salamlayarkən bildirib. Rusiya sülh məramları regionda sülh və təhlükəsizliyi etibarlı şəkildə təmin edirlər. Humanitar vəziyyətin yaxşılaşdırılması, ərazilərin minalardan təmizlənməsi və sosial infrastrukturun bərpası üçün xeyli işlər görülür, o deyib. Putinin sözlərinə görə Rusiya qonşu ölkələrin təhlükəsizliyi ilə bağlı məsuliyyət daşıdığını heç vaxt unutmur və bundan sonra da münaqişə regionlarında vəziyyətin deeskalasiyasına, ümumi qitəmizdə sülh və sabitliyin möhkəmləndirilməsinə kömək göstərmək niyyətindədir. Yeni xəbər kanalı olaraq mövzunu diqqətdə saxlayırıq. Ölkə gündəminin anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirimləri açmağınız kifayətdir. Bizi həmçinin Telegram, Instagram və Facebookda da izləyə bilərsiniz.